Bismillahirrahmanirrahim. Assalamu alaykum, hurmatli televizor ko'ruvchilari. Istiqlol kundalik xabarlar programmamizni ko'rishinglarni qizg'in qarshi olamiz. Men Abdulloh Yalqin. Programmamizda vatanimiz Sharq Turkiston va dunyo kun tartibida bo'lib o'tgan eng muhim xabarlarni huzuringizga sunib o'tirishimiz. Qanamizda diqqatlar ekranimizda bo'lsin. Xi Jinping Kompartiyaning 100 yillik kunida butun dunyoga popozi qildi. Xitoy Kompartiyasi 1-iyul Xitoy Kommunist Partiyasi qurilganligining 100 yilligini alohida xotirlagan bo'lib, dunyoning har qaysi joylarida buningga qarshi norozilik faoliyatlari tashkillandi. Xi Jinping Tiananmen maydonida o'tkazilgan marosimda so'z qilib, Kommunist Partiyani Xitoyning qutqizg'uchisi sifatida tasvirlagan bo'lib, Xitoyning hozirgi holatga kelishining asosliq sababining Xitoy Kompartiyasi ekanligini alohida ta'kidlagan. U so'zni yana butun dunyoga hayvi ko'rsatib, Xitoy xalqi tashqi kuchlarning bo'zaq qilishiga ezishiga va qo'l qilishiga yo'l qo'ymaydi. Kimki bunda qilmoqchi bo'lsa, 1 milliard 400 million Xitoy xalqining qon go'shtlari bilan qopirilgan polat sepilga usib, bosh ko'zini qonga bo'yaydi deb bildirilgan. Xi Jinpingning bu tahdid xarakterlik so'zlari ijtimoiy tarqatuvlarda kuchli inkas qo'zg'agan. Atalmish Uyg'ur Abdum rayonlik doiralar yana 1-iyul munosabati bilan Xitoy Kompartiyasi uchun alohida xizmat ko'rsatgan shaxs va organlarni mukofotlagan. Xotan viloyatlik JH idorasining saqchi boshlig'i Turg'un Umar, Uchturpon nohiyasi Olg'a bozori boshlang'ich maktabining maktab mudiri Qurban Niyoz, Qashqar viloyatlik JH idorasi tarmoq atrofidagi 2-chi darajalik saqchi boshlig'i Iminjon Turoq, Urumchi shaharlik JH idorasi 3-chi cho'ng atrofining muavin boshlig'i G'olibjon Sirojiddin, Ulug'chat nohiyasi Bo'rito'qa yesi Oqchi kentidan Pashagul Karam qatorliq qo'rjoq amaldorlar va shaxslarga Munavvar Kompartiya a'zosi deb nom berilgan. 11 organga asosiy qatlam partiya tashkiloti deb nom berilgan. 1-iyul munosabati bilan dunyoning har qaysi joylarida Xitoy Kompartiyasiga qarshi norozilik namoyishi va faoliyatlari o'tkazilgan. Jumladan Istanbulda Sharq Turkiston yangi nasl harakatining tashkillanishi bilan Xitoy Kompartiyasi qurilganligining 100 yilligiga qarshi bayonot e'lon qilingan. Bayonot Istanbulning o'xshimagan joylarida 4 tilda e'lon qilingan bo'lib, turkcha bayonot Uskudarda, uyg'urcha bayonot Aminönü maydonida Inglizce bayanat Ortaköy meydanında, Arapça bayanat Beyazıt meydanında ilan kılınğan. Bayanata Xitay Komünistik Partiyasının Şarq Türkistan'ı işgal kılğan 72 yıl mabeynide türlük bastırış siyasetleri ve bahanları bilen milyonluğun kişilerini kırgın kılğanlıqı, ceza lagırgı kamap türmüge taşlap kıyın kıstakı alğanlıqı, itiqadıdın vazgeçişki mecburluğanlıqı, mecburi tuğut çekleş, tuğulmağan balılarını öldürüş qatarlıq vasıları arqılıq, Sharq Turkiston xalqining nufusini kontrol qilganligi, nöbeti bo'lsa Sharq Turkistonda irqiy qirg'inchilik yurgizayotganligi va bu jinoyatining bir qism davlatlar tomonidan muayyanlashtirilganligi bayon qilingan. Oxirida xalqaro jamiyatni bulibmi islom dunyosini o'zining tegishlik mas'uliyatini ado qilib, Xitoyning Sharq Turkistondagi jinoiy qilmishlari haqida ovoz chiqarishga chaqirgan. Bulardan sirt 1-iyul Angliyadagi 50 dan ortiq musulmon tashkilotlari Xitoyning Londonda turishliq bosh elchixonasi oldida Uyg'urlar bilan bir sapta nomida Xitoyga qarshi namoyish o'tkazgan. Namoyishga bir turkum Uyg'urlar ham qatnashgan bo'lib, namoyishchilarning hammasi Sharq Turkiston bayrog'i tushirilgan kiyim kiyib, Sharq Turkiston bayrog'ini va Xitoyning jinoyatlari tunishtirilgan taxtalarni ko'tarib, Xitoyga qattiq noroziligini bildirishgan. Kuzatuvchilar Xitoy Kommunist Partiyasining Sharq Turkistondagi 72 yillik ishg'olitining millionlagan xalqning qon yoshlari bilan yug'urilganligini Xitoy Kompartiyasining eng ig'ir ziyonkashligiga uchrug'uchilarning Sharq Turkiston xalqi ekanligini, shundaqdimi Sharq Turkiston xalqining zulmdan to'liq qutulish yo'lining Xitoy kommunist hokimiyatining g'ulab tushishi emas, balki Xitoyning ishg'oliyatidan butunlay qutulib, mustaqillikka erishish ekanligini bildirishmoqda. Fransiya adliya organi Uyg'ur majburiy amgikiga chetishlik arizni qabul qildi. Yeni Akitkezdinin xabarda bildirilishicha Uyg'urlarni majburiy amgakka selishga chetilish bilan ayiblangan 4 kiyim-kechak shirkati Fransiyaning adliya organi tomonidan tekshirilishga boshlangan. Fransiyadagi cheriklikka qarshi turish tashkiloti Axloq belgisi ittifoqi, Yevropa Uyg'ur instituti va bir lager shohidi bu yil 4-chi oyda majburiy amgak va insoniyatga qarshi jinoyatni yushurdi deb mazkur 4 shirkat ustidan ariz sungan. Davlatlik terrorlikka qarshi turish mahkamasining insoniyatga qarshi jinoyat bo'limi mazkur arizni qabul qilib, bu 4 shirkatga qarata tekshirishni boshlagan. Ariz qilingan shirkatlar Ispaniya kiyim-kechak shirkati Zara'ning ona shirkati Inditex guruhi, Yaponiyaning arzon baholiq kiyim-kechak markasi Uniqlo,
Amerika tənərkət ayaq markisi Skechers və Sandro Magic qatarlıqlarının anı şirkəti SMCP ikən. Ərizdə bu çox şirkətlərinin nazarət həyəti təsis qılğanlığı qaramay, Uyğurlar məcburi əmgəkə selinğan zavodlarda işləb çıxırılğan məhsulatlarını setiş arqılıq payda alğanlığı qeyd qılınğan. Bildirilişçə, bu Fransiya ədliyə tarmaqlarının tüncü qıtım Şərq Türkistəndəki caza lagırlığı çetişliq bir diloni qubul qılışı hesablandıkən. Nike şirkətinin ayaqlarını yasavatqan uyğurlarının körünüşləri diqqət qozğıdı. Yıqınqı aylarda ictimai uçur vasitələrdi arqa-arqadın tarqılıvatqan sıllar Şərq Türkistəndə məcburi əmgəkə selinivatqan uyğurlarının növətdiki vəziyyətini məlum cəhətdən aşkarla bərməkdə. Bir neçə gündən beri tarqalğan sıllarda Şərq Türkistəndən Xitay ölkələrə sürgün qılınıb məcburi əmgəkə selinğan uyğurlarının xizmət jarayanı görüstülgən. Sında 20-25 yaşlar ətrafıdakı yaş oğullar rozetki qoraşdırıvatqan bolub, rozetkilərinin yasılış ölçümünə qarğanda bularının çat əlgə eksport qılındığan məhsulatlar ikənliki eniq ikən. Yəni bir sında oxşaşla Xitay ölkələrə sürgün qılınğan bir türküm uyğur qız ayallarının Xitaydakı Nike markalıq ayaqlarını işləb çıxırdığan zavodda işləyətqanlığı. Şunaqla onların Xitay Kommunist Partiyasının 100 illiqini təbrikləb rəsim sezişqa və körgəzmə qılışqa məcburlanğanlığı görüstülgən. Halbuki Nike şirkətinin direktori bir neçə gün burunqı sözüdə Nike markasının əmiyyətdə bütünləy Xitaylarga məhsulat işləb çıxırış üçün mövcud bulub turğanlığını təkidləb, qatdıq ğulğulu qozğan və Xitayının irqi qırğınçılıq cinayetini qollaş bilən əyiblənğən idi. Xitayının Şərq Türkistandakı məcburi əmgək cinayeti dünya kün tərtibiga kelib, əyiblash sadaları küçəyişkə başlağanda, Xitay yana burunqıdak özünü aqlash üçün saxta təşviqat sırlarını köpləb tarqıtıb, Uyğur xalqının iş ornığı igi bolğanlığını, yuqur maaş bilən xuşal xuram yaşayatqanlığını davran salmaqda. Halbuki bu xil sınlar Xitayının həqiqi əbdi bəşirisini içib bərməkdə. Amerikanın Uyğurlarga siyasi panahlıq berişini tizlitiş haqqıda təklif sunuldu. Amerika Avazının bugünkü xəbərdə bildirilişçə, Amerika Avam Palatasının Taşqı İşlər Komiteti Xitayğa qarşı turub ziyankeşlikke uçurgan Hong Kong xalqı və Uyğurlarga panahlıq berişini tizlitiş haqqıda təklif sunğan. Xəbərdə qeyd qılınışçə, Amerika Avam Palatası Taşqı Münasibətlər Komitetinin rəisi Grigori Mekis bu yıl may ayda Amerikanın dünyadaki rəhbərlik orni və əhdisi qanunu namlıq qanun layihəsini oturğa qoyğan. Mekis çarşamba günü çüşdən kən ötküzülgən münazir yığınında məzkur qanunun dairəsini kişilik hüququ münasibətlik məsələlərə kengaytış kerakligini oturğa qoyğan. Mekis oturğa qoyğan layihədə Xitayının Hong Kongda icra qılıvatqan kişilik hüquq dəfsəndiciliyi tilgə elinğandan sırt, Amerikanın Tibet siyasəti qayta təkidlənğan və növbətdə Uyğur xalqı beşidən ötküzüvatqan irqi qırğınçılıqmı oturğa qoyulğan. Mezkur qanun layihəsi yana Xitayının Hong Kong, Şərq Türkistanda yaşayatqan xalqını vətəndən ayrılışqa məcburlaş jarayanları qeyd qılınğan bolub, diplomatik vasitələr arqalıq Beijingdə ötküzülməkçi bolğan Olimpik təntərbiya müsabiqəsini boykot qılışqa çaqırıq qılınğan. Layihədə yana əgər Xitay terror siyasətini toxtatmagan təqdirdə Xalqara Olimpik Komiteti Olimpik təntərbiya yığınının vaqtını keçiktiriş yoki Olimpik ötküzüldigan orunni qayta belgiləşqə çaqırıq qılınğan. Mekis bu haqda toxtulub, bu Amerika parlamenti oturğa qoyğan Uyğurlarni qoğdash məsələsidəki ən möhim qanun layihəsi degan. Bu qanun layihəsi yana Amerika Taşqı İşlər Ministri bilan Dövlət Bexatarlıq Ministri söhbətləşib, Xitay tərəfindən ziyankeşlikke uçurğan Uyğurlarga 2-ci dərəcədə itibar biriş prinsip boyunca onlarga insanpərvərlik sahəsində alahida köngül bildigan musafirlik salahiyetini beriş tələb qılınğan. 2-ci dərəcəlik itibar biriş şərtiga toşulğanlar 2021-ci ilin 1-ci yanvar günügəcə Şərq Türkistan rayonunun əhalisiga təbə bolğan 2009-cı ilin 6-cı ayının 30-cu gündən kən Şərq Türkistandan qaçıb çıqqan və Xitay ölkələrində yoki 3-cü bir dövlətdə vaqtınç turub turğan kişilərin ayalı, oğul qızları və ata-analarını öz içigə aldı ekan. Avstraliyada Xitayğa qarşı namayiş ötküzüldü. Bugün Avstraliyanın Adelaide şəhərindəki Xitay konsulxanası aldıda Xitayının Şərq Türkistanda icra qılıbatqan irqi qırğınçılıq cinayetiga qarşı namayiş ötküzüldü. Namayişni Şərq Türkistan Avstraliya cəmiyyəti təşkilləgən bolub, Adelaide şəhərində yaşayatqan bir türküm uyğurlar qatnaşdı. Namayişçilər qollarda Beijing qışlıq olimpik təntərbiya müsabiqəsini boykot qilish, Xitayının irqi qırğınçılıq cinayetini toxtatış haqqidagi şüarlar yazılğan taxtaylarını götürüb, Xitay konsulxanası aldıda lagerlar taqalsın, irqi qırğınçılıq toxtatılsın degendek şüarlarını tovlaşdı.
Bildirilishicha Avstraliyadagi Xitoy konsulxonasi oldida har haftada qarallik davomlashib kelayotgan oilam qayerda namoyishi ma'lum sabablar bilan to'xtatilgan bo'lib, bu namoyishning davomi bugun yangicha plan bilan qayta boshlangan. Namoyish yana Avstraliya Sharq Turkiston jamiyatining yetakchiligida har oyda bir qitim, har oyning birinchi haftasi har juma kuni o'tkazilmoqchi bo'lgan. Bu namoyish Xitoyning Sharq Turkistonda ijro qilayotgan bostirish, qirg'in qilish qilmishlariga qarshi Xitoyga besim qilish uchun o'tkazilgan bo'lib, uzun mazgil davomlashtirish planlangan. Turkiya Afg'onistondagi aerodrom masalasining muzokara qilinayotganligini bildirdi. Davlat mudofaa ministri Xulusi Aqar Afg'onistondagi Hamid Karzai xalqaro aerodromining ishlatilishi va bexatarligining qo'g'dilishi masalasi to'g'riliq muzokaralarning davomlashayotganligini aytdi. Turkiya davlat mudofaa ministri Xulusi Aqar Qirg'iziston va Tojikistonga qilgan rasmiy ziyoratlari va kun tartibga aloqador o'zgarishlar haqida bergan bayonotida quyuq ziyoratlar va uchrashuvlarning odatdan tashqari darajada samimiyat ham qizg'in qarshi olish muhiti ostida amalga oshganligini, Qirg'iziston bilan Tojikistonning mehmon do'stligidan intayin xursand ekanligini eskertish bilan bir vaqtda Afg'onistondagi Hamid Karzai xalqaro aerodromining uda 6 yildan buyon Turkiya tarafidan ishlatilayotganligini ta'kidlab mundaq dedi. Hurmatli Jumhur raisimiz Recep Tayyip Erdoğan'ın NATO başlıkları yığınıda oturgu koyğunudak pişip itilişigi tigişlik bazı şart şaraitler, hal kılınışkı tigişlik meseleler var. Biz bu axtı yaxşı niyetimizni namayan kıldık. Bu şart şaraitler pişip itilgen takdirde bizden uyarıda kalalaydıqallıqımızni bayan kıldık. Bu noktada oxşamağan devletler bilen uçuruşuş hem müzakirlerimiz devamlışı vatudu. Aerodromdan uçuk buluşu, işgi kürüştürülüşü lazım. Bunun muşimliğini obdan bilimiz. Aerodrom ishqi kirishtirilmagan taqdirda elchixonalar chekinadi. Afg'oniston bundaq ahvol ostida yetim qolgan bir davlatga aylanib qoladi. Jumladan xalqaro munosabatlar jihatidan nihoyatda jiddiy qiyinchiliklarga duch keladi. Hurmatli televizor ko'ruvchilar, shuna qilib bugungi xabarimiz mushada oxirlashdi. Inshaalloh atiki programmamizni ko'rishguncha sizlarni janobi Alloh topshiramiz. Shuna qilib program oxirida ekran orqasidagi barcha xizmatdoshlarimga ko'pdan-ko'p rahmat aytaman. Assalomu alaykum va rahmatullohi taala va barakatuh.